Güneş çıkır gökyüzüne Allah'ın çırağı kimi. Biz de salamatız, sağıq, böyüdük uşağı kimi. Göy Allah'ın dediler, yerde çekilir bu ad. Biz budatıq, biz budat. Sürüleri kalınca, kuzu koyun dalınca, duman dağı alınca, çökendim ağ balınca. Ağ şireli damımız, yağımız, ayranımız, yurdumuzu terk edip köçüp gettik hamımız. Halal köke, haram yad, biz budatıq, biz budat. Dağda kaldı evimiz, hayatta süpürgemiz, arpa, buğda, zeminiz, çöreği bol, elimiz, ağzımızda şirin dat, biz budatıq, biz budat. Nağıl deyip keçmərik, dərd versələr içmərik, xəyanətdən keçmərik. Oğuz, uğuz soyumuz, göydən gələn boyumuz, çalınacaq toyumuz, bayrağını mən tutum, dağlarımız sən oyat, biz budatıq, biz budat. Qorğud bizim, Allah'ın bacağımızda ruh kimi. Yüzümü göğe tuttum, uçur ağ bulut kimi. Qorğud babam ölmeyip, ağ atını çapırdı, yerden duman kalkırdı, göy yere ağlayırdı. Tutmuşam eteğinden, etek uzun, dil kısa, kara bulutlar gelip, dönüp sele, yağışa. Mən gedirəm irəli, nər işidir qazavat. İgid balam, tez böyü, sən də mənə əl uzat. Biz budatıq, biz budat. Budat, bayat soyumuz, corat, xudat boyumuz, hudi, hudi budilər, bodun, budun, udilər. Kılın çalıp gettiler, gözümüzden gittiler. Bitirdiler, bittiler kayada mamır kimi. Dağı daşı eridip yoğruldu hamır kimi. Köroğlunun kıratı şaha kalsın bir daha. Elimi göğe açıp yalvarırım Allah'a. Kazanı oyadaydı min esirlik yukudan. Yağlar dabanına tüpüreydi korkudan. Hanı benim şah babam, hanlar hanı Bay Murad. Biz budatıq, biz budat. Hanım getdi, beyim bəs. Biz bir idik bir nəfəs, əldə silah hər yanı, fəth elədik dünyanı. Qaydaq o birliyə, Turana çıxaq yiyə, açaq yenə qol qanad, biz budatıq, biz budat. Yer bizimdir, zav bizim, göy üzündə qaf bizim, gül qoxulu cah bizim, yaz gələndə cənnətin, sənə ilk məhəbbətin, daşda bitən tək çiçək, Göz yaşını tök içim, ağlayım için için. Keman çekim ox atım, seni daşa oxladım. Toy biler, düğün biler, hesretin çekip öler. Daştan bir kız boylanır, üzüme her gün güler. Sevgi dolu bir hayat, biz budatıq. Biz budat. Yağmalımız, dağımız, bayatımız, ağımız, başbuğumuz, yuğumuz, bayrağımız, tuğumuz, bud oğuz, bud yuğumuz.
Çingiz xandı, uruddu, oddan doğdu, odutdu. Qanturalı buğacım, yarpağı göy ağacım, kim böldü, kim ayırdı, bozgurdum, ulayırdı. Ağız yanır, dil bidat, hizbudatır, hizbudat. Güneş həmin, ay həmin, suyu axmır dərəmin, ozan həmin, ney həmin, sazı yandı kərəmin. Hara getdi lələmiz, çiğnimizdə şələmiz, dağdan arana endik, hər yana səpələndik. Hara getdi ullalar, torpaq yedi, yer uddu, bullaların vətəni, son qalası bud yoldu. Bir vətən bir varidat, Hizbudatır, Hizbudat. Pir dediğim torpağın ilgarına belendin, dağlarına baş eğip ak karına belendin, yüzümü göğe tuttum, bulut kimi elendin. Töküldüm damcı damcı, akıp karıştım çaya, heyret ile bakıram değirmançı dayıya. Değirman dənüydür, göydən bereket yağır, bulaması daş üstə, çoban koyunu sağır. Uşaqlıq illərimin şipşirin xatirəsi, göylərin dam ulduzu, yerlərin əfsanəsi. Dizimi yerə qoyub öpürəm torpağını, mən qayıdıb gəlirəm, aç mənə buzağını, yandırın ocağını. Qovurmalı çörəyin dadı damağındadır, qaymağından doymadım, katı qabağındadır. Mən gördüyüm pirlərin adı dodağındadır. Pirim, məbədim mənim, qədimdən qədim mənim, yaşa əbədim mənim. Dilini mən danışım, tarixini sən yaşat, Hizbudatır, Hizbudat. Durnalar qaydanda kəkliklər kürt oturar, duman dağı alanda içində qurd oturar. Ağzını geniş açıp dil sallanıp lehleyir, hənirtisi yaxında duman yeri şehleyir. Kulaqları şəkdədir, oyunlar hürkə bilər, bircə anın içində dağdan tökülə bilər. Canavar lap yaxında nəfəsini duyuram, çomağı yerə döyüb oyunları qovuram. Tüklərim biz-biz durur, dizlərim tir-tir əsir. Mənim vəfalı dostum it köməyə tələsir. Bu bir acı həqiqət, budur şirin xatirat. Hizbudatır, Hizbudat. Telli toqqalı dağın içində dərəsi var, dərəni adlamağa başında bərəsi var. O üzdə günəş batır, bu üzünə ay çıxır, kölgəsində qış yatır, Novruz gülü pay çıxır. Duman məndən aşağı, məndən yuxarı dağdır. Dağlar yaman qocalıb, başlar hamısı dümağdır. Qartal quy vurub uçdu, ov göründü gözünə, şığıyıb yerə tutdu, qaldırdı göy üzünə. O yanda bir sürü var, bu yanda bir alaçıq, hər daşın öz yeri var, səma mavi, göy açıq. Mən gedirəm irəli, baba dağa çatıram, zirvəsində dayanıb, aşağıya baxıram. Dağların ortasında qoca qırız dəhnəsi, bura adi yer deyil, Allahın məcüzəsi. Buradan yollar ayrılır, xınalığa, haputa, ər durub, ərən durub,
her müqəddəs qapıda. Bu saflıq, bu əzəmət, bu duruşa yaz yarad. Biz budadır, biz budaq. Dağ keçisi, dağ kalı, ceyran yarını balalı. Bir quş tutdum yaralı, halına ağlamalı. Yarasına üz qoyum, qanadını sən sağalt. Biz budadır, biz budadır. Haralısan, haralı, düşdüm eldən aralı. Açaqmayıl, boçalı, balbal onun balbalı. Salam verdim, baş eğdim. Dağ sındırdım, baş eğdim. Mezarında rahat yat. Rahmat sənə, bin rahmat. Biz budadır, biz budadır. Ocaq çatır, göz olun. Kocasına el tutun, cavanına göz olun. Sən ədədi bir qala, mən dilində söz olun. Qayıt Allah eşqinə, torpağına sahib çıx. Keç arazı sağlı, son döyüşdən qalib çıx. Azərbaycan qüdrətim, Azərbaycan şöhrətim. Uğrunda can verməyə, uğrunda qan tökməyə hazıram ey vətənim. Sənsiz yoxdur qiymətim. Məmləkətim, millətim, əzəli məhəbbətim, əbədi məhəbbətim. Yaşasın, çox yaşasın, xalq, ev, helal.